Azərbaycan Şahmat Federasiyası 2023-cü ilə yekun vurub. Bununla əlaqədar təşkil olunan tədbirdə komandalar arası Avropa Çempionatında gümüş medal qazanan qrasmeysterlərimiz Gövhər Beydullayeva, Günay Məmmədzadə, Xanım Balacayeva və Ülviyə Fətəliyeva, 20 yaşında idmançılar arasında blitz üzrə dünya çempionu olan Məhəmməd Muradlı, eləcə də digər turnirlərdə fərqlənən idmançılar iştirak ediblər. Tədbirdə çıxış edən Gənclər və İdman Naziri Fərid Qayıbov, eləcə də Şahmat Federasiyasının Prezidenti Mahir Məmmədov geridə qalmaqda olan ilin uğurlu olduğunu bildirərək, 2024-cü ilində şahmatçılarımız üçün daha uğurlu alınacağına ümid ifadə ediblər. Daha sonra 2023 3-cü ilin yekunlarına həsr olunan video çarx nümayiş olunub. Bu illəri çox sayda yarışlar keçirildi. Bizim idmançılarımız da bizi sevindirdilər. Həm Avropa çempionatlarında, həm dünya yaş qrupları çempionatından medallarla qayıtdılar. Nəticələrimiz kifayət qədər çoxdur. Ölkə başçımızın həm idmana, həm şahmatı xüsusilə də qayğısı təbii ki nəticəsində bu günləri Azərbaycan bax belə gözəl nəticələr əldə edir. Qeyd edək ki, Şahmat Federasiyasının ilin yekunlarına həsr etdiyi tədbirin davamında dünya və Avropa çempionatında fərqlənən qrasmeysterlərimizə mükafatlar təqdim olunub.